Al Cazeera International Beynəlxalq Televiziya kanalında prezidentin köməkçisi Hikmət Hacıyevin Ermənistanın Xarici İşlər Naziri Zöhrab Natsakanyan ilə debatı olub. Ermənistanın Xarici İşlər Naziri Ermənistan-Azərbaycan münaqişəsinin mahiyyətini təhrif etməyə, Ermənistanın güya sülh tərəfdarı olduğunu, ölkəsinin yaranmış gərginliyin aradan qaldırılması istiqamətində çalışdığını, Qarabağdakı ermənilərin təhlükəsizliyinin zəmanətçisi olduğunu bildirib. Prezidentin köməkçisi Hikmət Hacıyev canlı yayımda Ermənistan Xarici İşlər Nazirinin yalanlarını ifşa edib. O, Ermənistan Xarici İşlər Nazirinin bu kimi açıqlamaları ilə Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasətini və ərazi iddialarını bir daha sübut etdiyini vurğulayıb. Hikmət Hacıyev Ermənistanın Azərbaycanın Dağlıq Qarabağ və ətraf 7 rayonunu hərbi təcavüz yolu ilə işğal etdiyini, işğal olunmuş ərazilərdən 1 milyondan çox azərbaycanlının etnik təmizlənməyə məruz qalaraq qovulduğunu bildirib. Azərbaycana qarşı hərbi təcavüzə görə Ermənistan bir dövlət olaraq beynəlxalq hüququn məsuliyyət daşıdığını diqqətə çatdırıb. Prezidentin köməkçisi Ermənistan əskərlərinin Azərbaycanın işğal olunmuş ərazilərində nə işi var sualı ilə Ermənistan Xarici İşlər Nazirinə müraciət edib. O, həmçinin Ermənistan-Azərbaycan sərhədində baş verən hadisələrin adi sərhəd toqquşması olmadığını, Ermənistan tərəfindən əvvəlcədən planlaşdırıldığını və Azərbaycana qarşı davam edən hərbi təcavüzün davamı olduğunu bildirib. O, sərhəddə baş vermiş təxribatın məsuliyyətinin tam şəkildə Ermənistanın üzərinə düşdüyünü deyərək, Ermənistanın etkilərini gizlətdiyini və Ermənistan rəhbərliyinin bu hərbi aventuraya görə itkilər barədə öz ictimaiyyətinə hesabat verməli olduğunu deyib.